belə bir xüsusiyyət var. Su tamamen dayanır. Her bir saat yarımdan, iki saatten bir başlayır, fontan vurur 8 dəqiqə, 7 dəqiqə. Sonra yenə bir saat yarım, iki saat dayanır. Gəlib gözləmişik, həmin fontan vuran vaxtda o suyu sizə şəxsən həmin o fontan vuran məqamı çəkib göndərir ki, yəni bu suyu biz gözləmişik ki, yəni bu su olan yerdən doldurmamışıq. Tərtəmiz o fontan vuranda doldurur. İnşallah nümayəndələrimiz gələcək, bu suyu sizə göndərəcək. Baxın artıq fontan vurur. Baxın, bu su necə gəlir? Fontan vurub dayanacaq. Dəymət olması ilə axıra qədər olacaq ki, dəymət. Thank you.